Nikol Paşinyan komandasında dəyişikliklər edəcək. Bu barədə Ermənistanın Yeghvard qəzeti yazıb. Bildirilib ki, Paşinyan sədrliyi etdiyi Mülki Müqavilə partiyasına üzv olmayan, partiyanın ideyalarını bölüşməyən bütün məmurları hökumətdən uzaqlaşdırmaq qərarını verib. Stat, Paşinyan istər təhsil, səhiyyə, istərsə də uşaq bağçası və ya məktəb direktoru olsun. Partiyaya üzv olmayanların hamısının işdən çıxarılması barədə göstəriş verib. O, partiyaya üzv olmayanları idarəçilik sferasından kənallaşdırmağa çalışır statın sonu. Qəzet yazır ki, İrəvan mediyası bu günlərdə 11 uşaq bağçasının direktorlarının işdən çıxarılması barədə məlumat yayıb. Buna səbəb onların hakim partiyanın üzvü olmamalarıdır, deyə Jawordda bildirildi.